Mən Məmmədov Elmir, 9 yaşım var. Tanıdım sərahəsinə, skip üzrə qatıldım. Birinci turdan uğurla seçə bildim. Çalışıram ki, ikinci və üçüncü turdan da uğurla seçə bilim. Bizim balaca oğlumuzu adı Elmir. Elmir çok güzel çaldı. Elmir sahneye çok yaraşır. Elmir virtuoz ifa elədi öz yaşına göre. Ben Elmir'e he deyirəm. Teşekkür. Ben bakıram uşaq çok gençti ve çok o kadar istedadlıdır. Skripkada biraz ifa eləmək çox çətindir. Orada notlar, yəni hissiyatladı. Mən ürəkdən təbrik edirəm. Çox talantlıdır. İstəyərdim yaxşı-yaxşı alqışlayaq. Mən də hə deyirəm.